Bəli, post-müharibə dövründə 42 günlük haqq savaşından qələbə ilə ayrılan Azərbaycan işğaldan azad etdiyi torpaqlarda bugün böyük işlər görür. Böyük infrastruktur yenidən qurma və bərpa işləri ilə yadda qalır və hər efirimizdə biz demək olar ki, bu mövzudan yan keçmirik, bu əsas mövzularımızdan biridir. Həmçinin bu həftə biz Şuşada keçirilən çox vacib bir ADU Universitetinin təşkilatçılığı ilə baş tutmuş ənənəvi konferansdan, beynəlxalq konferansdan danışdıq. Cənab Prezidentin və eləcə də xarici politologlarının, bir çox mütəxəssislərin globallaşan dünyadakı vacib mesajlarını, fikirlərini biz eşitdik və bunları analiz etdik. Belə Cənab Prezidentin də çıxışında biz dəfələrlə eşitmişik və ümumilikdə iqtisadi təhlil edəndə, orta dəhliz mövzusu yada düşəndə və Cənubi Qafqazda kommunikasiya xətlərinin açılması, hansı ki bu da prioritet mövzudur, burada mütləq və mütləq Zəngəzur dəhlizini biz xüsusi vurğuluyuruq. Onun açılması çox vacibdir və bu işə düşəndən sonra demək olar ki, həm dəmir yolu, avtomobil yolu xətti açılandan sonra həm bu region qazanacaq bundan, ətraf ölkələr Orta Asiyadan tutmuş Avropaya qədər burada ticari əlaqələrin genişləndirməsi müşahidə olunacaqdır. Bax elə bu çox vacib mövzu ilə bağlı bizim qonaqlarımızla danışdılar bu həftə. Eləcə də bax indi izləyəcəyimiz materialda da bu mövzuya xüsusi vurğu olunub. Böyük potensialı olan Zəngəzur dəhlizinin açılması üçün Azərbaycan bölgədə sürətli iş aparır. 2021-ci il oktyabrın 26-sında Prezident İlham Əliyevlə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın birgə təməlini qoyduğu Zəngəzur dəhlizinin Horadiz-Cəbrayıl-Zəngilan-Ağbənq avtomobil yolu Ermənistan sərhədinə dək 123,6 kilometrdir. Yolun gələn il başa çatdırılması planlaşdırılır. Zəngəzur dəhlizin işə düşməsi üçün Azərbaycan ermənilərin işğal dövründə söküb satdığı dəmir yolu xəttini yenidən çəkir. Füzulidən Ermənistanla sərhədədək uzanan dəmir yolunun inşası gələn il başa çatacaq. Ermənistan ərazisindən keçən 40 kilometrdən bir az artıq olan dəmir xətti bu beynəlxalq layihə olacaq. Ermənistan bu layihə qarşısında süni manələr yaradacaqsa, onlar bundan yalnız ucuzacaqlar. Çünki bugün bizim Gürcüstan, Türkiyə və Rusiya vasitəsilə Qara Dəniz limanlarına çıxışımız var. Digər tərəfdən İran ərazisindən də istifadə edilir. Ermənistanın isə belə fiziki bağlantıları yoxdur. Çin, Qırğızıstan və Özbəkistan arasında dəmir yolu əlaqəsi yaradılır və Zəngəzur dəhlizi həmin marşrutun davamı. Azərbaycanın da dəstəklədiyi bir kəmər, bir yol layihəsinin və ya Şimal-Cənub dəhlizinin tərkib hissəsi ola bilər. Ölkəmizin Naxçıvan ərazisindən İranla dəmir yolu ilə bağlantısı var və bu marşrut gələcəkdə Fars körfəzi istiqamətində yüklərin daşınmasına əlverişli şərait yaradar. Zəngəzur dəhlizi sadəcə Azərbaycan və Ermənistan üçün deyil, hesab edirəm ki, bu layihənin qlobal səviyyədə əhəmiyyəti var. Çünki biz daha böyük həcmdə yüklərin olmasını gözləyirik və marşrutlar nə qədər çox olsa, bir o qədər yaxşıdır. Şərqlə qərb arasında strateji coğrafiyada yerləşən Azərbaycan nəhəng potensialı olan orta dəhlizlə bağlı mühüm addımlar atır. Bakı-Tbilisi-Qars dəmir yolunun uzadılmasına əlavə vəsait ayırır. Orta dəhlizlə Xəzər vasitəsilə Gürcüstanın dəniz limanlarına, sonra isə Türkiyəyə böyük yük axını gələcəyin reallığıdır. Gürcüstan ərazisində buraxma qabiliyyətinin 5 milyon tona qədər artırılmasına biz təxminən 140 milyon dollar ayırdıq. Ümid edirik, bugündən etibarən maksimum bir il ərzində biz buna nail olacağıq. Müasir nəqliyyat infrastrukturuna malik olan Azərbaycan mehriban qonşuluq, regional əməkdaşlıq qarşılıqlı hörmət prinsipləri ilə iqtisadi əlaqələrini zənginləşdirir. Hazırda biz Xəzərin şərq sahillərində və ümumiyyətlə Mərkəzi Asiyada tərəfdaşlarımızla birlikdə vahid tariflərin müəyyən olunması üzərində bu yolun təkcə nəqliyyat təhlükəsizliyi baxımından deyil, həm də kommersiya baxımından əhəmiyyətli olması üzərində işləyirik və bu mümkündür.
Mühüm nəqliyyat logistika mərkəzinə çevrilən Azərbaycan, nəhəng layihələri ilə təkcə bölgənin deyil, əməkdaşlıq üçün uzaq coğrafiyanın da diqqət və marağındadır.